Həyatda qalmağımız üçün son dərəcə vacib olan iki duyğu ağrı və temperatur hisslərimizdir. Əlbəttə ki, ağrı və temperatur üçün elmi terminlərimiz var. Ağrı nosesepsiya və temperatur hiss etmə qabiliyyəti termosepsiya olaraq bilinir. Bəs necə olur ki, biz ağrı və temperaturu hiss edirik? Digər bütün hisslərimizdə olduğu kimi, vücudumuzun müxtəlif hüceyrələrində olan xüsusi reseptorlara ehtiyacımız var. Temperaturu hiss etməyə kömək edən TRPV1 reseptoru olaraq bilinən bir reseptordur. Maraqlıdır ki, bu TRPV1 reseptoru ağrıya da həssasdır. İndi biz ətraf mühitdə ağrı qıcıığı olduqda reseptorun bunu necə hiss edə biləcəyini araşdıracağıq. Burada TRPV1 reseptorunun nəyə bənzədiyini görə bilərsiniz. Bunu əzbərləməyə ehtiyac yoxdur. Bu sadəcə onun necə göründüyünü göstərir. Mürəkkəb quruluşu var və hüceyrə membranında yerləşir. Sizin bütün bədəninizdə ağrı və temperaturə həssas olan hüceyrələr var. Bu hüceyrələrin hər birinin membranında minlərlə bu kiçik reseptordan var. Bu reseptor temperaturda dəyişiklik olanda fəaliyyət göstərir. Təsəvvür edək ki, əlinizi sobayə tutmusunuz. Buna görə bilmirsiniz, zənn edək ki, burada bir az atəş var. İstilik bu zülalda konformativ dəyişikliyə səbəb olur. Konformativ dəyişiklik zülalın fiziki quruluşunda dəyişiklik olduğu deməkdir. İndi təsəvvür edək ki, zülal balaca qutudur. Və siz ona istilik tətbiq etmisiniz. Bəlkə də o düzbucaqlaya bənzəyəcək. Bu konformativ dəyişikliyin ümumi mənasıdır. İstilik və müəyyən bir molekuldan ağrı tətbiq edildikdə, TRPV1 zülalında konformativ dəyişiklik baş verir. Gəlin əlin diaqramına baxaq və bunu biraz daha ətraflı öyrənək. Əvvəldə vurğuladığım kimi, əldə hüceyrələr yerləşir. Bu hüceyrələr temperatur və ağrıya həssasdılar. Və onlarda TRPV1 reseptorları var. Bu hüceyrələrin hər biri sinirə, ən sonda beyinə çatan kiçik bir çıxıntı göndərir. Bu hüceyrələr temperaturda dəyişiklik və ya hər hansı bir ağrı qıcığının olduğu zaman oyanırlar. Bu nə ola bilər? Tutaq ki, əlinizə iti bir eşqia dəyir. Hüceyrəyə təkan verildikdə minlərlə hüceyrə parçalanır. Hüceyrə parçalandıqda bir çox fərqli molekul ifraz edir. Bu molekullar ətrafa yayılacaq. Tutaq ki, o bu balaca yaşıl molekulu ifraz edir. O ətrafa yayılıb balaca TRP V1 reseptorlarından birinə bağlanacaq. Bu reseptora bağlananda temperatur dəyişikliyinin də səbəb olduğu ani konformativ dəyişiklik baş verir. Konformativ dəyişiklik hüceyrəni aktivləşdirir və hüceyrə beyinə siqnal göndərir. Buradakı sinir 3 fərqli lifdən ibarətdir. Sürətli, orta və yavaş liflər var. Niyə 3 fərqli lifə sahib olduğumuza baxaq. Sürətli liflərin diametri böyük olur. Bu liflərdə çoxlu miqdarda mielin var. Onlar mielinlə örtülüdür. Mielin hüceyrənin hərəkət potensialını çox sürətlə həyata keçirməsinə imkan verən bir izolyatordur. Hüceyrəni əhatədə mielinin miqdarı çoxdursa, siqnal çox sürətlə hərəkət edə bilər. Siqnalın sürətlə hərəkət etməsinə başqa bir səbəbi hüceyrənin böyük diametrə sahib olmasıdır. Böyük diametr müqaviməti aşağı salır. Deməli, meylinə görə daha az müqavimət və daha çox keçiricilik olur. Bu iki faktor hüceyrənin böyük sürətlə siqnal göndərməsinə imkan verir. Bu növlü liflər A-beta lifləri kimi tanınır. Bu liflər beyninizə sürətli bir şəkildə siqnal göndərib, temperatur dəyişikliyi olduğunu bildirirlər. İsti və ya ağrı verən nə səvarsa, bu sizə əlinizi bu qıcıqdan çəkməyə imkan yaradır. Həmçinin orta sürətli liflərimiz var. Orta liflərin diametri daha kiçikdir. Bu böyüklükdə ola bilərlər. Onlarda daha az meylin var. Daha kiçik diametrləri və daha az meylinləri olduğu üçün onlar siqnalı sürətli liflər qədər tez göndərə bilmirlər. Orta diametrlili liflər A delta lifləri olaraq bilinir. Bu A delta lifləri beyninizə gedən böyük sinirin içində də var. Digər lif tipi də var. Bu yavaş lif adlanır. Yavaş liflərin diametri balacıdır və meylinsizdir. Buna görə də siqnal çox yavaş ötürür. Siqnal beyinə gedib çatır, amma gedib çatmağı daha uzun çəkir. Biz bu üç fərqli lifi isti sobaya toxunmağa misal gətirərək anlaya bilərik. Siz əlinizi isti sobadan tez çəkirsiniz. Deməli, əlinizi isti sobadan çəkmək üçün aktivləşdirilən lif iri A beta lifidir. İsti sobaya toxunduqdan sonra dərhal ağrı hiss edirsiniz. Beyninizə ağrı qıcığı göndərən A delta lifidir. Əlinizi isti sobadan çəkdikdən dəqiqələr və hətta saatlar sonra yenə də bu ağrını hiss edirsiniz. Yanma hissini hiss edirsiniz. Bunlar diametri çox kiçik olan meylinsiz C lifləridir bələliklə biz temperaturun TRP V1 reseptorunda konformasiya dəyişikliyinə necə səbəb ola biləcəyindən və bu konformasiya dəyişikliyinin hüceyrənin beyinə siqnal göndərməsinə necə səbəb ola biləcəyindən danışdıq. Gəlin indi ağrının eyni şey necə edə biləcəyindən danışaq. Bəlkə də acı bibər yediğinizdə tərleməyə başladığınıza diqqət yetirmisiniz. Yanığı hiss keçirirsiniz. Siz hava isti olanda da eyni fizioloji cavabı verirsiniz. Bunun səbəbi temperatur reseptorlarının ağrı reseptoru ilə eyni reseptor olduğudur. Balaca acı bibər təsvir edirəm. Acı bibəri dişləyəndə hüceyrələr parçalanır. Bu hüceyrələrdə kapsaisin adlanan molekulu var. Bunu burada qeyd edirəm. Kapsaisin molekulu acı bibər hüceyrələrindən çıxır və gəlik dilimizdəki TRPV1 reseptoruna birləşir. Bu əldə olan TRPV1 reseptorudur. Amma gəlin təsəvvür edək ki, bu dildədir. Bu temperatur dəyişməsi ilə baş verən eyni reaksiyaya səbəb olur. Beləliklə, vücudunuz bu kapsaisin molekuluna temperatur dəyişməsinə verdikmi reaksiya verir. Əgər hava istidirsə, siz tərləməyə başlayırsınız. Yanma hissini hiss edəcəksiniz. Acı bibər yeyəndə də reaksiyaınız belə olur. Beləliklə bizim nosisepsi adlanan ağrını hiss etmə və termosepsi olaraq bilinən temperaturu hiss etmə qabiliyyətimiz var. Bu iki his bədənimizdə yerləşən müxtəlif duyğu hüceyrələrində olan TRPV1 reseptoruna əsaslanır. Bu reseptor temperaturdakı dəyişikliklər və kapsaisin və öləm hüceyrələrində olan molekullar kimi molekullarla aktiv edilir. TRPV1 reseptoru aktivləşdirildikdən sonra beyninizə ağrı qıcığının və ya temperatur dəyişikliyinin olduğunu bildirən siqnal göndərir və sizin bu qıcığa reaksiya verməyinizə imkan yaradır.